Martın 11-də gündüz saatlarından başlayaraq hava şəraiti yenidən dəyişəcək. Bakıya qar yağacaq. Sibirdən daxil olan soyuq hava kütləsinin ölkə ərazisinə daxil olması nəticəsində martın 12-sindən 13-ünədək Bakıda və Abşeron yarımadasında güclü şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 15-20, ara bir 23-28, 12-sində gündüz saatlarında isə yarımadan bəzi yerlərində ara bir 30-33 metr saniyədə güclənəcək. 11-də, yəni sabah ara bir yağış yağacaq. 12-sində isə yağışın sulu qara və qara keçəcəyi ehtimal olunur. 12-sində yağıntılar bəzi yerlərdə intensiv olacaq və yağışlı, küləkli hava şəraiti ilə əlaqədar çoxun olacağı da istisna olunmur. Havanın temperaturu isə artıq 12-sindən 13-sindən keçən gecə saatlarında 3-5 dərəcə aşağı inəcək və temperatur 0 dərəcəyə yaxınlaşacaq. Eləcə də bölgələrimizdə də, yəni bugün gün ərzində hava şəraiti sabit görsənsə də, mülayim hava şəraiti müşahidə olunsa da, lakin 11-i gündüz saatlarından şimal və qərb rayonundan başlayaq, hava şəraiti dəyişəcək. Qeyri-sabit olacaq, ara bir yağıntılı keçəcək, bəzi yerlərdə isə qar yağacaq. Ayrı-ayrı bölgələrdə isə yağıntının intensiv olacağı ehtimal olunur. Bölgələrdə də bəzi ərazilərdə güclü qərb küləyi əsəcək, havanın temperaturu 5-8 dərəcə aşağı inəcək. Yağıntılı hava şəraiti ilə qədər əsasən dağlıq və dağətəy rayonlarda yolların buz bağlama ehtimalı var. Gözlənilən qeyri-sabit hava şəraiti martın 13-ü səhərədək davam edəcək. Qeyd edək ki, artıq yaz ayını yaşayırıq və yaz ayında ölkə ərazisində qar yağması faktı sonuncu dəfə 2012-ci ildə baş verib.